Hörmətli dostlar, şəxsi istifadə üçün tikilmiş, təmir olunmuş, hər mərtəbəsi monolit beton olan, 3 sotda monolit beton olan belə bir deməli 5 otaq, hətta 6 otaqlı həyət evi çəkib göstərim. Bax, bu hissəni gördüyünüz yaşıllıq üçün nəzərdə tutulub. Birinci mərtəbəsi qaraj və ehtiyat otaqlarından ibarətdir. Bu hissədə yerləşir besetkası, şəlaləsinə kimi düzəlib. Evin sağı və ön hissəsi yolda, alt hissə qarajdır. Qaraja yan tərəfdə maşınla giriş etmək mümkündür. Və evin daxilindən də qaraj çək keçidi var. Dam örtüyünün altına kimi monolit betondur. 158 min manatdan təklif olunur. Alıcılara endirim nəzərdə tutulub. Kupçalı evdir, dövlət ipotekasına yararlıdır. Nağd satılır, kreditlə satılmır. Yalnız dövlət ipotekası ayrılmış şəxslər müraciət edə bilər. Bax burada belə bir böyük foye hissə mövcuddur. Burada yerləşir böyük bir mətbəx sahəsi. Hər mərtəbəsi monolit betondur. Yaşayışın ilk mərtəbəsi bütünlüklə isti döşəmədir. Bax burada yerləşir zal hissə. Belə bir zal hissə mövcuddur. Şəxsi istifadə üçün tikilmiş bu ev təmir işləri yenilənib. Satışa çıxıb. Bura ilk mərtəbənin yataq otağı, rahat bir 20 kvadrat var. Bax bu aşağı düşən pilləkən qaraja düşən pilləkəndir oradan. Yeri betonlanıb dəyərli dostlar, ustalar var deyə o hissəni göstərmirəm sizə. Qarajda maşın saxladınız, bu hissədən evin daxilinə keçid ala bilirsiniz. Burada da böyük bir əslində foye də bir zal kimi divan, stol, stul qoyub əyləşmək mümkündür. Buranı da nəzərə alsaq 6 otaqdır. Bax buradan bir eyvan sahəsi, hörmətli dostlar, belə bir eyvan sahəsi. 158 min manat. Bax bu dama çıxış var, dam da Krışanın altıdan monolit betondur. Saray qəsəbəsi Tərlan Şadlıq Sarayının arxası. 158 min manata şəxsi tikili bu ev, hörmətli dostlar. Hər otaqda görürsünüz minimum deməli əsas pəncərə düşür. Hətta bəzilərinin iki pəncərə. Bura növbəti otaq. Deməli 600 metr Tərlan Şadlıq Sarayından 600 metr içəridədir. Burada da növbəti belə bir böyük otağın nəhəng otaq ölçüləri mövcuddur və buranın da özünə məxsus eyvan sahəsi. Qiymət 158 min, alıcılara endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.